Əziz şagirdlər, növbəti həftənin yeni dərs günündə hər zaman olduğu kimi sizi yenidən görməyimə çox şadam. Necəsiniz? Yaxşıyam. Heç də yaxşı deyilsiniz. Çünki sinifinizdə, bugünkü dərsimizdə, eləcə də bugünkü günün digər dərslərində kifayət qədər çoxlu şagird dərsdən qalıb. Ömər dərsdən qalıb, Jalə dərsdən qalıb, Eytibar dərsdən qalıb, Həsər dərsdən qalıb. Mən maaf. Görürsünüz, atlarını yavaş-yavaş yadımda saxlayıram və yadımda qalmayan digərləri dərsdən qalıb ki, və bu da onların, həmin o dərsdən qalan şagirdlərin nəyinə səbəb olacaq? Akademik göstəricilərdir, onsuz da zəif olan biliklərdir, daha da zəifləməsinə, geriləməsinə səbəb olacaq. Hətta deyərdim ki, məxsusu olaraq Həsən və Eytibarı son bir ayın, bəlkə də çox. Mən yadımda qalanı deyirəm. İki aydır. İlkin deyir ki, məlumə, bir ay yox, Həsən iki aydır. Mən yadımda qalanı bir aydır. Yəni, bu Həsən də Eytibardır. Son bir-iki ay ərzində uşaqlar. Mən uşaqların sifətini görməmişəm, nə məktəbdə görməmişəm, nə də öz dərsimdə görməmişəm. Bilmək istəyirəm ki, bu uşaqlar Bakıdadılar mı, rayondadılar mı, kənddədilər mi, xəstədilər mi, haradadır bu uşaqlar, hə uşaqlar? Hər ikisi xəstədir, Eytibar da xəstədir, Həsən də xəstədir. Mən həmin şagirdlərə şəfa arzu edirəm ki, tez bir zamanda sağalsınlar, dərslərinə geri dönsünlər, amma həmin şagirdlərin valideynlərindən də xahiş edirəm ki, mütləq həmin bu uşaqlara, dərslərimizin virtual formalarına da olsa baxmalarına şərait yaratsınlar. Çünki mən bu dərsləri məxsusu olaraq elə onlar üçün çəkirəm. Bax, bu dərsdən qalan, tez-tez xəstələnən şagirdlər üçün çəkirəm ki, onların da arasında əsas yerləri, ilk yerləri tutur kimlər? Həsən, Eytibar ki, mən hələ bir ay dedim, amma Uğur deyir ki, mənim artıq iki aydan yuxarıdır ki... Həmdən dövməyə ilkin. İlkin, hə, yaxşı, ilkin dedi ki, bu uşaqlar, tək ilkin yox, elə başqaları da deyir ki, iki aya yaxındır ki, iki aydan da bəlkə çox olar ki, bu uşaqlar məktəbə gəlmirlər. İki ay az müddət sayılmır uşaqlar. Eytibar da gəlmişdir. İki ay çox bir müddətdir, böyük bir müddətdir və mən... Bu gün xəssum, deməli. Eytibarı mən son bir ay ərzində dərsimdə görməmişəm. Ola bilər ki, Eytibar dönən gəlsin, ola bilər dərsim. Amma mənim dərsimdən söhbət gedir deyil ki, mən öz dərsimdən danışıram ki, mən yadımda qalan deyirəm ki, Eytibar və Həsənin sifətini mən son bir ay müddətində zakir. Mən öz dərsimdən, mən görməmişəm. Amma bununla belə mən yenə də valideynlər də bilir, bütün məktəb bilir ki, mən... Şagirdlərə, jurnala qayıb yazmıram və istəmirəm ki, bundan da şagirdlər və həmin şagirdlərin valideynləri istifadə eləsinlər ki, onsuz da ay gümərimə qayıb yazmır, gedən də gedin, getməyən də getməyin. Mən hörmət edirəm, yaxşılıq edirəm, indi başa düşən üçün, anlayan üçün, mən şagirdlərə heç bir sinifimdə jurnala qayıb yazmıram. Və bunun da müqabilində istədiyim tək şey odur ki, yeganə şey odur ki, etdiyim bu yaxşılığın müqabilində istədiyim odur ki, həmin bu dərsə gəlməyən şagirdlər heç olmazsa, dərslərimizin virtual formasına da olsa mütləq imkan eləyib baxsınlar. Əlavə olaraq, mənim sizin üçün özümün işləyib hazırladığım lüğət kitabçasında olan sözləri gündəlik də olsa, az-az 5 dənə, 3 dənə, 6 dənə, 10 dənə də olsa, gündəlik də olsa əzbərləsinlər ki, dərslərdən bu uşaqlar geri qalmasınlar. Əziz şagirdlər, dərsimizə başlayırıq. 34-cü səhifədə verilən, məxsusu olaraq 34-cü səhifədə verilən tapşırıqlardan başlamaqla 34-cü səhifədə. 3-cü sinif Happy Campers dərsliyinin 34-cü səhifəsində verilən, 34-cü səhifəsində yazılan tapşırıqlardan başlayırıq. Zəng fasiləsinə qədər, zəng vurulana qədər, nə qədər çatdırsam, o qədər sizin üçün cümlə tərcümələri edəcəm, qramatik tapşırıqlar başa salacağım, sözlər izah edəcəm, eləcə də əlavə təkrar soru-sual da aparacağım. Uşaqlar, 34-cü səhifəni açırsınız. Page 34, page
Search for. Mən gözəl kitab. Mənə baxma, çox vaxt uşaqlar. Kitabları ola-ola mənə baxırlar. Page 34, səhifə 34. Siz kitaba baxın, mən gözəlim. Sən də istəyirsən, qızım. Ay, qızım, sən o kitabını götür, gəl otur burada. Ay, sağ ol. Sevildi, sevildi. Sevilin kitabı yoxdur, sən Sevilə bugün bir yaxşılıq elə, bir bacılıq elə ona öz kitabını Sevildən bölüş. Uşaqlar 34-cü səhifəyə baxırıq. Sakit qulaq asırsınız. Sakit qulaq asırsınız, mən də izah edirəm. Unit 4, bölmə 4, lesson 1, ders 1, task 1, tapşırıq 1, page 34, sayfa 34, listen then echo, listen then echo, dinləyin daha sonra təkrar edin. Doctor, doctor, həkim, nurse, nurse, tibb bacısı, dentist, dentist, diş həkimi, teacher, teacher, müəllim, firefighter, firefighter, yanğın söndürən, police officer, police officer, polis zabiti, vet, vet, veterinar həkim, yəni baytar həkim, pilot, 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 təyyarəçi. Task 2, tapşırıq 2. Uğur. Listen and choose. Listen and choose. Dinləyin və seçin. Dinləyin və seçin. Happy helpers. Happy helpers. Xoşbəxt kömək edənlər. They love their work. They love their work. They love their work. Onlar özlərinin işlərini sevirlər. Xoşlayırlar. In every way. In every way. Hər yolla olursa olsun. They like to help people. They like to help people. Onlar insanlara kömək etməyi sevirlər. Every day, every day. Hər gün, hər gün. Happy helpers. Happy helpers. Xoşbəxt köməkçilər. Xoşbəxt köməkçilər. Nazəki, mən güzəlim. Gid otur Rəvanənin yanına. Göməliyəm. Yaxşı, göməliyəm. Uşaqlar, şəkillərə baxırıq. 34-cü səhifədə verilən birinci şəkilə baxırıq. They help animals. Onlar insanlara... They help animals. Otur. They help animals. Onlar heyvanlara kömək edirlər. Animals. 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 Heyvanlar. Help. Kömək etmək. They help animals. Onlar heyvanlara kömək edirlər. Sizcə uşaqlar bunlar kim olacaq? Baytar həkimlər, veterinar həkimlər. They are vets. They are vets. Onlar baytar həkimdirlər. Növbəti şəkilə baxırıq. İkinci şəkilə baxırıq. He's not a doctor. He's not a doctor. O həkim deyil. He's not a pilot. He's not a pilot. O təyyarəçi deyil. He's not a nurse. He's not a nurse. O, tibb bacısı da deyil. He's a police officer. He's a police officer. O polis sabitidir. Üçüncü şəkilə baxırıq. She helps people. O insanlara kömək edir. She's a police officer. O polis sabitidir. She's a teacher. O həkimdir. She's a nurse. O tibb bacısıdır. Uşaqlar, insanlara kömək edən, insanlara kömək edən şəxs polis sabiti də ola bilər. Həkim də ola bilər. Diş həkimi də ola bilər. Tibb bacısı da ola bilər. Müəllim də ola bilər. Yanını söndürən də ola bilər. Hətta deyərdim, baytar həkim də ola bilər. İnsanlara kömək edən elə baytar həkim də ola bilər. Şəxsən, əgər hər hansı bir baytar həkim, yəni vet həkim, mənə kömək edirsə, mənim, əslində mənə yox, baytar həkim, mənim saxladığım, mənim bilirsiniz ki, uşaqlar çoxlu ev heyvanlarım var. Bunu məni yaxından tanıyanlar da yaxşı bilir. Hər hansı bir baytar həkim mənim ev heyvanlarıma kömək edirsə, onların müalicəsinə köməkli göstərirsə, ağır vəziyyətdə olanı vəziyyətindən çıxardırsa, xəstəni sağaldırsa, əslində o baytar həkim ilk öncə mənə yaxşılıq etmiş olur. Mənə kömək etmiş olur, daha sonra mənim heyvanıma. Fərq etməz. Həkim də, tibb bacısı da, diş həkimi də, müəllim də, yanğı söndürən də, polis zabiti də.
Eləcə də vet, yəni baytar həkim də bunlar insanlara kömək edənlərdir. And they help people. Onlar insanlara kömək edirlər. Uşaqlar, dördüncü tapşırığa baxırıq. Zəngdə. Grammar check. Grammatik yoxlama. Say the correct answer. Say the correct answer. They are vets. They are not vets. Şəkilə baxırsınız uşaqlar. Birinci şəkildə verilən insanların baytar həkim olduğunu və ya olmadığını təyin edirsiniz. İkinci şəkildə. He is a doctor, he is not a doctor. O həkimdir, o həkim deyil. Yenə də şəkilə baxıb təyin edirsiniz. Üçüncü şəkildə. She is a dentist, she is not a dentist. O diş həkimidir, o diş həkimi deyil. Keçirik uşaqlar 36-cı səhifəyə. Əslində bu izah elədiyim tapşırıqları mən daha əvvəlki dərslərdə sizə izah eləmişdim. Sadəcə olaraq bugünkü dərsimizdə mən yeni dərs keçmək istəmirəm. Çünki kifayət qədər dərsdə iştirak etməyən şagirdlər var. Məhz bu səbəbdən bugünkü dərsimizi mən yalnız və yalnız təkrara həsr edəcəm. 36-cı səhifəyə baxırıq. Lesson 2, dərs 2. Task 1, tapşırıq 1. Read and listen. Oxuyun və dinləyin. I want to be a chef. I want to be a chef. I want to be a chef. Mən aşbaz olmaq istəyirəm. Good. Yaxşı fikirdir. You can practice today. You can practice today. Sən bugün məşq edə bilərsən. İkinci şəkilə baxırıq. What do you want to be, Lucy and Alex? What do you want to be, Lucy and Alex? Lucy və Alex, siz nə olmaq istəyirsiniz? Nəçə olmaq istəyirsiniz? I like dancing. I like dancing. Mən rəqs etməyi xoşlayıram. I want to be a dancer. Mən rəqqəs olmaq istəyirəm. I don't want to be a dancer. I don't want to be a dancer. Mən rəqqəs olmaq istəmirəm. I want to be a scientist. Mən alim olmaq istəyirəm. Uşaqlar, ikinci tapşırıqda isə 6 şəkil verilib. 6 şəkil verilib. Hər şəkilə uyğun gələn sözlər verilib. Amma həmin sözlərin tərkibində bir və ya bir neçə hərf ötürülüb. Ötürülmüş hərfləri tamamlamaq tələb olunur. Birinci şəkilə baxırıq. Birinci şəkildəki tərcüməni artıq kitab özü yazıb. Şəkildə nə şəklidir? Aşbaz şəkli verilib. Hansı söz yazılıb? Chef. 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 Aşbaz sözü. Bəs ikinci şəkildə nə şəkli verilib? Müğənni şəkli verilib. Amma yalnız və yalnız S. S hərfi verilib. Hansı sözdür? Singer. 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 Müğənni. Üçüncü şəkildə uşaqlar. Alim şəkli verilib. Yalnız üç hərf verilib. Alim şəkli verilib. Alim sözünün ingilis dilinə tərcüməsindən. Alim sözünün. Alim sözünün ingilis dilində olan tərcüməsindən. Yalnız üç hərf verilib. Qalan hərfləri siz tamamlayacaqsınız. Hansı sözdür alim? Scientist. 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 Dördüncü şəklimiz. Hansı şəkil verilib? Artist. Rəssam şəkili. Ən çox da rəssam oxşuyur. Rəssam şəkili verilib. Tərcüməsi artist. Artist. Uşaqlar, rəssamın həm də paint həkimidir tərcüməsi var. Artist, paint. Artist, paint. Paint, artist. Beşinci şəkildə rəqqas şəkli verilib. Hansı söz olacaq? Dancer. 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 Və nəhayət 6-cı şəkildə aktyor şəkli verilib və tərcümə ediləcək söz actor. Actor. 37-ci səhifədə olan 3-cü tapşırığa baxırıq. Listen again to Happy Camp. Xoşbəxt şəhərgə nəğməsini yenidən dinləyin. I want to be a pilot. I want to be a pilot. Mən pilot olmaq istəyirəm. What about you, Leo? Leo, what about you? Leo, bəs sən? I want to be an artist. I want to be an artist. Mən rəssam olmaq istəyirəm. Drawing is fun. Drawing is fun. Şəkil çəkmək əyləncəlidir. Əyləncədir. I want to be a singer or an actor. I want to be a singer or an actor. I want to be a singer or an actor. Mən müğənni
ya da aktör olmak istəyirəm. Where is Cody? Cody hardadır? I want to eat. Mən yemək istəyirəm. Dördüncü təmşırıq isə uşaqlar kim işləməyibsə evdə işləyər. Grammatik yoxlamadır. Grammat check. Match. Uyğunlaşdırın. Üç şəkil verilib. Üç cümlə verilib. Həmin üç cümləni üç şəkilə uyğunlaşdıracaqsınız. Cümlələri məsəl üçün tərcümə edirəm. Birinci cümlədə yazılıb. What do you want to be? What do you want to be? Sən nə olmaq istəyirsən? İkinci şəkildə yazılıb. I want to be a dancer. I want to be a dancer. Mən rəqqas olmaq istəyirəm. Üçüncü şəkildə yazılıb. I want to be a pilot. Pilot. Mən pilot, təyyarəçi olmaq istəyirəm. Gördüyünüz kimi uşaqlar, qısa şəkildə də olsa və sürətli şəkildə də olsa, tez-tez bütün keçdiyim tapşırıqları, qrammatik tapşırıqları, qrammatik çalışmaları, qrammatik yoxlamaları, ötürülmüş sözləri, cümlə tərcümələrini az-az da olsa sizə yada salmağa, yadınıza salmağa çalışıram. Lesson 3, dərs 3, page 38, sayfa 38, task 1, tapşırıq 1. Read and listen, oxuyun və dinləyin. Tapşırığımızın adı Firefighters. Firefighters nə oldu? Yangın söndürənlər. Diqqətli olaq, çox maraqlı bir mətn gəlir. Sam is a firefighter. Sam is a firefighter. Sam is a firefighter. Tərcüməsi? Sam yangın söndürəndir. Firefighters help people. Firefighters help people. Yangı söndürənlər insanlara kömək edir. They have special clothes. They have special clothes. Onların xüsusi paltarları olur. Sam has a coat, pants and boots. Sam has a coat, pants and boots. Sam'in paltosu, pencəyi, şalvarı və çəkmələri var. He has a special hat too. He has a special hat too. Onun həm də xüsusi papağı da var. It's a helmet. It's a helmet. Bu dəbilqədir. Firefighters use special equipment. Firefighters use special equipment. Firefighters, yəni yangın söndürənlər, xüsusi avadanlıqdan, təchizatdan istifadə edirlər. It helps Sam do his job. It helps Sam do his job. Bu, Sam'ə öz işini etməyə kömək edir. This is a firehouse. This is a firehouse. Bu, yangın söndürən evdir. There are many firefighters at this firehouse. There are many firefighters at this firehouse. Bu yangın söndürən evində çoxlu yangın söndürənlər olur. There is a dog too. There is a dog too. Həmçinin it də var. It də var. His name is Sparky. His name is Sparky. Onun adı, yəni nəyin adı? İtin adı. Nədir? Sparky-dir. This is Sam's fire truck. This is Sam's fire truck. Bu şəkildə gördüyünüz qırmızı maşın. Sam'in yangın söndürən nə idi? Maşın. Arabasıdır. Yangın söndürən truck, yük maşınıdır. It's red. Bu qırmızıdır. There is a big ladder. There is a big ladder. Böyük nərdivan da var. The truck has lots of water. The truck has lots of water. Yükün çoxlu suyu var. Firefighting is a great job. Firefighting is a great job. Yangın söndürmə gözəl sənətdir, gözəl peşədir. What do you want to be? What do you want to be? Sən neçə olmaq istəyirsən? Uşaqlar, üçüncü tapşırığımız, üçüncü tapşırığımız.
verilen, yani tapşırıqda verilen 4 cümləyə yes, no, yes, no, bəli, hayır, yes, no cavablarının verilməsindən ibarətdir. Gəlin uşaqlar, bu tapşırığı məxsus olaraq dərs müddətində fikri bizdə olmayan ilkinlə aparaq. Tamam uşaqlar? Mən yarış eləyim. Yarış eləyəcəm. Daha sonra uğurla ilkini yarışdım. Mən gələk. Qoyun hələ mən üçüncü tapşırığı ilkinlə işləyim. İlkin gözəl oğlum. 39-cu səhifəyə bax. Say yes or no. Ya bəli deyirsən, ya xeyir deyirsən. 4 cümlə verilib. Həmin bu 4 cümləri mən sənin üçün kömək edəcəm. Oxuyub tərcümə edəcəm. Əgər doğru hesab edirsənsə, yes deyəcəksən. Yox əgər yanlış hesab edirsənsə, no deyəcəksən. Birinci cümlə. Firefighters have special hats. Firefighters. Firefighters have special hats. Yanğı söndürənlərin xüsusi papağı olur. Doğrudur, yanlışdır. Bəli, xeyir. Yanındakı qızın adı nədir? Sevinçli, sevildi. Sen yes deyəcəydin, amma Sevincin dediyini dedin də, oğlum. Mən gördüm axı. Mən gördüm ki, Sevinci yes dedi, sən də onun dediyini dedin. Sevinç, bax, adını bir daha hallandırıb. Valideynlər baxırsınız. Düz oldu. Qəbul eləmirəm. Keçirəm ikinci cümləyə. Sparky is a firefighter. Sparky yanına söndürəndir. Sparky. Sparky is a firefighter. Nə deyəcəyim? Necə? No. No. Nəyə görə no deyirsən? Nəyə görə? Mən Sparky yanına söndürəndir. Bəs nədir? Bəs nədir? Bəs nədir? Hey, Sparky, yanğı söndürənlərin itlərindən birinin adıdır. Sparky. Amma yanğı söndürənlərin itindir. Mən yes. Səhvdir, səhvdir. Yəni Sparky itdir, amma yanğı söndürən deyil. Gördünüz. İt sənin fikrincə, 50 şulan qalıb. İt yalnız, o gözəl oğlum. Mən tapmaqda kömək edir. İyiləyir və tapır. Köməkli edir. Amma yağı söndürür. Kimsə idim, mən o olsun. Bəli, itənləri tapır. Üçüncü cümləmiz. Sam's fire truck is yellow. Bu cümlədə nə başa düşürsən? Sam's fire truck is yellow. Yellow. Mən tərcümə eləyəndən sonra bəli xeyri tapmağa nə var ki? Tapa bilirsənsə tərcüməsiz tap. Sam's fire truck is yellow. Sam'in yanğı söndürəni, yanğı söndürən arabası, yanğı söndürən yük maşını sarıdır. Sarı? Yes, no. Sarı, no. Niyə görə? Bəs nə rəngdir? Qırmızı. Bəli, qırmızıdır. Amma mən tərcümə eləyəndən sonra demək, qəbul olub. Çox azar. Çox azar. Dördüncü cümləmiz. Uğur, imkan ver. There is lots of water on fire tracks. Tərcüməsiz tam. There is lots of water on fire tracks. Yanğı söndürən yük maşınlarında çoxlu su olur. Bəli. Yes or no? Bəli. Gözəl oğlum, mən tərcümə etməmiş deməlisəm. Uşaqlar, əyləş gözəl oğlum, 40-cı səhifəyə baxırıq. 40-cı səhifədə olan sözləri sizin üçün oxuyub tərcümə edirəm. Dentist, diş həkimi, teacher, müəllim, pilot, təyyarəçi. Uşaqlar, 41-ci səhifəyə baxaq, böyük bir şəkil verilib. Şəkilin altında cəmsi 4 cümlə verilib. Həmin 4 cümləni sizin üçün oxuyub tərcümə edirəm. 41-ci səhifədə, 41-ci. She's not a police officer. She's not a police officer. She's not a police officer. Oh, polis zabiti deyil. She's not a firefighter. She's not a firefighter. O, yanğı söndürən də deyil. What is she? O, nəçidir? What is she? O, nəçidir? She's a nurse. O, tibb bacısıdır.
Ooo, tip bacısıdır. Şöyle, indi ise güzel uşaqlar. Keçirik neye? Neye keçirik? Lügat kitapçasında yazılan, lügat kitapçasında yazılan sözleri. Lügat kitapçasında yazılan sözlerin neyine uşaqlar? Tercümesine. Tercümesine ve yarışına. Hem uşaqlar. Hem yarışına keçirik, hem de tercümesine keçirik. Yaxşı. Mən bir dəfə sizin üçün uşaqlar. 5-ci bölmənin 1-ci dərsində olan Sevinç. Sevinç, bugünkü dərsimizdə imkan vermədin mənə dərs keçməyə. Qoy maman eşitsin. Mən bir tutdum bu nədir? Sən dərs başlayandan ilkinlə söhbət edirsən. Mən hər şeyi görürəm. Bax mamanı deyəcəm görərsən. Uşaqlar. Bəhəri qoy. 5-ci bölmənin 5-ci bölmənin 1-ci dərsində. 5-ci bölmənin 1-ci dərsində olan sözləri uşaqlar. Sizin üçün başa salıram. Daha sonra sizdən yarış formasında soruşacağım. Diqqətli olaq, mənə qulaq asın. Elephant. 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 Fil. Fil. Elephant. Fil. Elephant. Fil. Fil. Lion. Lion. Aslan. Aslan. Lion. Aslan. Lion. Aslan. Aslan. Hippo. Hippo. Begemot. Hippo. Begemot. Giraffe. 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 Bat. Timsah. Timsah. Yarasa. Bat. Bat. Yarasa diyeceğim, diyeceğim. Slows. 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 Memur. Memur. Memur deyir axı. Tembellik. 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 Monkey. Monkey memur. Memur. Crocodile. Timsah. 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 İndi uşaqlar keçirik. Keçirik. Cümlələr. Sözlərini başa saldım. İndi isə cümlələri izah edirəm. Qızım, sakin. Diqqətli olun. İndi cümlələri başa salıram. It has big ears. It has big ears. Onun böyük qulaqları var. Hansı heyvandan söhbət edir? Fil. It has big ears. Ears. Onun böyük qulaqları var. Bunun böyük qulaqları var. Hansı heyvan? Fil. Fildən söhbət gedir. It has short legs. Mənə deyir zürafa. Səhv deyir zürafa. It has short legs. Onun qısa ayaqları var. Mənə begemot. Begemot. They have four legs. Onların dörd ayağı var. Mən zürafa. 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 A lion has big teeth. Aslanın böyük dişləri var. They don't have arms. Onların qolları yoxdur. Mən zürafa. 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 Giraffes have big eyes. Zürafənin böyük gözləri var. Zürafa boynunda. Hər gözəl oğlum. Uşaqlar, 5-ci bölmənin 1-ci dərsində olan sözləri məxsus olaraq Nazirə mən gözəli bircə dəqiqə lüğət kitabçanın üstündədir. Mən ingilis dilində deyəcəm, Azərbaycan dilində tərcümə edəm. İlkin imkan versən. Qızım, gözdə hələ Nazirə ilə aparım. Yalnız Nazirə dediklərimi tərcümə edəcəksən. Nə deyirəmsə tərcümə edəcəksən. Elephant. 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 Mənim gözəlim, lüğət kitabçasında 7-ci səhifəni aç. Fil. Eşitmirəm. Fil. Elephant. Fil. Lion. Aslan. Hippo. Begemot. Giraffe. Zürafa. Bat. Yarasa. Sloth. Tembellik. Money. Money. Pool. Monkey.
Maymun. It is a cümleler. It has big ears. Onun büyük kulakları var. It has short legs. Onun kısa ayakları var. They have four legs. Onun kısa ayakları var. Hayır. They have four legs. Onların dört ayağı var. A lion has big teeth. Onların aslanın göğüs dişleri var. They don't have arms. Onların kolları yok. Giraffes have big eyes. Giraffelerin büyük gözleri var. Yanındaki kızın adı nedir? Gömer. Gömer'den soruşuyorum. Gömer. Ama ucadan cevap. Gömer'den soruşacağım. Ya, sırayla namınızdan soruşacağım. Ben lügat kitabım. Gömer'den soruşuyorum. Gömer ucadan. Elephant. Fil. Eşit bırak. Fil. Elephant. Fil. Lion. Aslan. Hippo. Becamon. Giraffe. Zürafe. Giraffe. Zürafe. Bat. Yarasa. Bat. Yarasa. İçe dega. Yarasa değil mi? Yarasa. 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 Bat. Yarasa. Yarasa. Bat. Yarasa. Sloth. Tembellik. Tembellik. Monkey. Maymun. It has big ears. Onun büyük kulakları var. It has short legs. Onun kısa ayakları var. They have four legs. Onların dört ayağı var. A lion has big teeth. Aslanın büyük dişleri var. They don't have arms. Onların kolları yoktur. Giraffes have big eyes. Zürafelerin büyük gözleri var. İdiyse Uğur'dan soruşuram. Uğur dikkatli ol. Unit 5, bölme 5, lesson 1. Uğur'dan soruşuram. Yalnız Uğur'dan. Uğur'dan sonra başkasından. Yerden demey olmaz. Uğur'da sorun vermem. In the jungle. In the jungle. 7. sayfa. Fil. In the jungle. Cengellikte demekti. In the jungle. Adı da adı da dersin adı. In the jungle. Cengellikte. Elephant. Fil. Lion. Aslan. Hippo. Becamon. Giraffe. Zürafe. Bat. Yarasa. Sloth. Tembellik. Monkey. Maymun. It has big ears. Onun büyük kulakları var. It has short legs. Onun kısa ayakları var. They have four legs. Onların dört ayağı var. A lion has big teeth. Aslanın büyük dişleri var. They don't have arms. Onların kulakları arms. Zürafe büyük gözleri. Sen deyirsen. They don't have arms. Onların kolları yoktur. Giraffes have big eyes. Zürafenin büyük gözleri var. Çok zevk, çok zevk. Ben de yapamam. İndiyse Sevil'den soruşurum. Ben sorum anne. Yaş. In the jungle. The jungle. Jungle. In the jungle. In the jungle. In the jungle. In the jungle. Sevinç, bak gör dersimizin neçinci dakikası kızım. Ben bak. Benim 34-13. Hele 5 dakikamız var. In the jungle. Cengellikte, bilmedim. Elephant. Fil. Lion. Aslan. Hippo. Becamat. Giraffe. Zürafe. Bat. Yarasa. Sloth. Tembellik. Monkey. Maymun. It has big ears. Onun büyük kulakları var. It has short legs. Onun balaca kısları var. Kısa ayakları var. They have four legs. Onun dört ayağı var. They have. Onların dört ayağı var.
A lion has big teeth. Aslanın büyük dişi var. Dişleri var. They don't have arms. Onun kolları yok. Onların kolları yoktu. Giraffes have big eyes. Giraffenin büyük gözleri var. Ela Sevil de ha. Gördünüz de uşaqlar. Sevil hardan geldi? Hardan geldi tercümelerim? Kitabın baktı. Kitabda tercüme yazılmayı. Buğur, paxıllıq eləmə. Sən baxıb dedin kitabdan. Mən deyim. Mən o lüğətdən baxıb. Sevil tercümeleri elə dərsdə öyrəndi və başından dedi uğurdan fərqli olaraq. Uğur isə hətta heç dəftərdən belə tercümesini Azərbaycan dilində yazılan tercümesini üzündən belə oxuyub deyə bilmədi. Hələ bir Sevilə də deyir ki, Sevil kitaba baxdı. Benim kitabda tercüme yazılıb. Kitab ancaq ingilis dilində verim. Tercümeyi ben defterde yazmışam, sen defterden okudun, hiç okuya da bilmedin. Ama Sevil başımda dedi, kızım aferin, eyla. Yaşı, ikiden bir soruşam, sonra sen de sor. In the jungle. Sen gel işte. In the jungle. Sen gel işte. Cengellikte. Bir de değil. Sen gel işte. Cengellikte değil. Sen gel işte. Zır. Cengellikte. Cengellikte. Güzel oğlum, cengellik deyende ne başa düşürsen? Cengelli sonra çəmənli otlu belə. Çəmənli otluq düzdür, ola bilər. Cengelli deyəndə gözəl oldum. Bir səninlə başa düşülür cengelli. Bu Afrikada olur ya, xüsusilə də Afrika, Asiya ölkələrində vəhşi heyvanların, timsahların, aslanların, bəbirlərin, begemotların, şirlərin və digər vəhşi heyvanların yaşadığı yerlər, cəngəllik. Düzdür, orada otlar olur, çəmənliklər də olur. Gəlin, cəngəllik də adından göründüyü kimi vəhşi heyvanların məskunlaşdığı yerlər, cəngəllik. Elephant. Fil. Lion. Aslan. Hippo. Begemot. Giraf. Giraf, zürafə. Bat. Yarasa. Sloth. Sloth, timsah. Sloth, tembellik. Tembellik. Monkey. Maymun sonra. It has big ears. Timsah. Cümlədir. It has big ears. Onun böyük kulakları var. Böyük kulakları var. It has short legs. Onun kısa ayakları var. They have four legs. We have four legs. Onların dört ayağı var. A lion has big teeth. Aslanın büyük dişleri var. They don't have arms. Onların kolları yoktur. Giraffes have big eyes. Zürafələrin böyük gözləri var. İndi isə sevincdən soruşacağım. Dərsə gəlməyən şagirdlərin. Sevinc də qoy baxsın. Taxıl olma. Otur. Dərsə gəlməyən şagirdlərin bir daha və bir daha nəzərinə çatdırıram ki, lüğət kitabçasının 7-ci səhifəsində verilən 5-ci bölmənin 1-ci dərsinin 5-ci bölmənin 1-ci dərsinin sözlərini və cümlələrini mütləq və mütləq əzbər öyrənsinlər. Növbəti dərsimizdə bugünkü dərsimizdə iştirak etməyən xəstələnmiş şagirdlərin hər hansı bir növbəti dərsimizdə iştirak eləsələr, mən ilk öncə dərsə girən kimi bax bu 5-ci bölmənin 1-ci dərsində. 5-ci bölmənin 1-ci dərsində ilkin. Nə edirsən pozanı? Mən kitabım. 5-ci bölmənin 1-ci dərsində verilən bu sözləri, yeni sözləri, xüsusilə də in the jungle, cəngəllikdə dərsini, in the jungle, cəngəllikdə dərsinin, adı cəngəllikdə olan dərsin, içərisində olan sözləri, cümlələri məhz ilk öncə həmin şagirdlərdən soruşacağım. Həsəndir, Etibardır, Ömərdir, Jalədir. Bəl-bəl elə sinifə girən kimi. Daha sonra digər şagirdlərdən soruşub yeni dərsimizə keçəcəm. İndi isə Sevinclə soruşuruq. Sevinc, gördün ki, sənin bacın Sevil heç bir kitaba, lüğətə baxmadan,
Hiç neye bakmadan yeni dersimizin sözlerini ve cümlelerini özünle dedi. Görek sen neyce diyebileceksen. Elephant. Elephant. Lügata bakırsan kızım. O bakmadı. Bacın bakmadı. Lion. Aslan. Hippo. Begemot. Giraffe. Yarasa. Hayır. Giraffe. Begemot. Yerden dedi ama sen işitmedin. Hamı dedi, ben eşittim ama sen eşitmedin. Giraf. Zürafe. Bat. Yarasa. Sloth. Tembellik. Monkey. Maymun. It has big ears. Onun böyük kulakları var. It has short legs. Onun kısa ayakları var. They have four legs. Onun dört ayağı var. A lion has big teeth. Onun aslanın büyük dişleri var. They don't have arms. Şuna otur. Sen de otur. They don't have arms. Onların kolları yoktur. Giraffes have big eyes. Zürafelerin büyük gözleri var. Aziz şahitler. Məsləhət görürəm ki, elə siz özünüz, bugün dərsimizdə iştirak edən şagirdlər, həftə sonları mütləq və mütləq, evet, bax bu... Evet, sənə soruşacaq. Yaş, sənə də soruşacaq. İlkin, otur. Məmməl deyil, də bəlli bəl. Otur, İlkin, otur. Ədəbsizlik eləmə, İlkin. Məlkin, dərsimizdə yazacaqsın. Dərsimizdə, duvar kitabçasında yazılan bütün sözlərin tərcümələrdir, mütləq. Tekrarlasınlar. Bildiklerinizi öğrenin, tekrarlayın. Bilmediklerinizi yeniden ve yeniden ezberleyin. İlkin, otur yerinde. Ben bu da otur. Sen neyine lazımdı? Ben sana deyirəm. Ve imkan oldukça da, hisse hisse de olsa bütün derslerimizin, geçtiğimiz bütün derslerin virtual formalarına bakın. Sağ olun.